Sona Hanım, akşamınız hayır. Akşamınız hayır olsun. Çok sevindim ki sizi burada Amerika torbağında gördü, Los Angeles'te. Ben de çok sevindim ki sizi gördüm burada. Çünkü ben diğer vakiller olacaklar, ben kanat saçı düştüm geldim buraya. Çok sağ olun. Bir neçe sualım var size. Buyurun. Nece oldu ki siz Amerika'ya geldiniz? Siz söylediniz ki 4 ildi buradasınız. Bəli. Ben size diyeyim, bizim Kemal'la iki oğlumuz var. Biri Cahangir'dir, biri de ki Rufat. Rufat o yoldaşıyla çoktan gelip buraya, 8 ildir burada yaşayır. Burada kızı da oğlum, adı Şeyla. Rəqim Rufat, onlar arşitektör. Сейчас он работает там в Юрсюжигам. А Джангир тоже строитель, окончил. Лучше по Азербайджану. А, Баштин. Демеки, мен олара гёре гэлдим бура. Чинки биз калмыштык Шамалнан иксимиз. Консерваторияда мэм тэлэбэлэрим дагылыштылар. Яхшы сенифим варды, 9 тэлэбэм варды мэлим. Сонра хэч омбуза 7 калды. Ondan sonra gördüm, yok, mənim əziyyətim heçə gedir. Bakı üçün darıxırsınız? Çox darıxıram. Teatr arasında darıxırsınız? Çox darıxıram. Bir vaxt olacaq, Allah qoysa gələcəyəm. İnşallah. Biraz qoy, muska mediyadır qısası. Əli Cəmil çünki işləyir. Bir yaxınlarda Allah qoysa gələcəyəm. Gələcəyəm, gələcəyəm, etlə çıxış da eləyəcəm. Dostlarımla da görüşəcəyəm. İndi bugün mən çox sadam ki, görəcəyəm artistləri, onlarla mən qatırında olmuşam. Habil ile çocuklarımız olur. Şimdi Habil de gelecek, Halim de gelecek. Uşaklarımız bir dert söz gelirler. Çok güzel, ben çok şadam ki. Şimdi biraz yollar böyle asanlaşıp bizim cavan uşaklarımız. Bakıdaki dostlarımıza, yakınlarımıza ne diyebilirsin? Ben diyorum ki, ben hiç vakit onları unutmuram. Ben yakında bir sohbetimiz oldu. Ben dedim, harada yaşasam, ne kadar yaşasam. Mən Azərbaycanlıyam, mən Azərbaycanlıyam, mən heç vaxt öz əqidəmi, öz fikrimi, necə də psixologiyamı qarşı, heç vaxt dəyişmərəm. Mən necə fikirləşirəm öz xalqım haqqında, öz xalqımın devləti haqqında. Bakı ilə əlaqə saxlayırsınız mı? Bəli, bəli, mən çox adamım. Nə deyirlər, necədir Bakıda? Bakıda yaxşıdır, düzəlir biraz. Mən bacım orada yaşayır, bacım oğluyur, sonra qardaşımın iki oğluyur. Oradadılar, ailəvi. Yaxşıdırlar, yaxşı dolanırlar. Gün-gündən yaxşı olacaq, Allah qoysa. İnşallah. Mən elə gəlir ki, bizim hökumətin başında deyən adam ağıllı adamdır. Ağıllı adamdır. Siz birdən-birə bir şey hazır olmur ki, yavaş-yavaş. O yavaş-yavaş da hazırlamadan tərif, müəyyən bir ağıl yolu keçmək lazımdır. Elə belə heç vaxt olmur, elə belə məhv olur da ölkə. Ancaq ağıllı adam olanda yavaş-yavaş gəlir, böyük bir qələbəyə gəlir, çıxa bilərik. Çox sağ olun, çox sağ olun. Siz də sağ olun. Çatdıracağım mütləq başı.